Ümumiyyətlə, belə bir qayda var, Allah qəlbin dərinliyinə baxır, qəlbin içinə baxır, dibinə, sirrinə deyirlər, baxır. Oradan nə görürsə onu libas eləyib adamın əyninə geyindirir. Qiyamətdə Allah qəlbləri yaracaq. Qəlb deyəndə bu ürəyi demirəm, ruhu açacaq, bütün qatlarını açacaq, qoyacaq sənin qarşına. Deyəcək, bunun əsasında söhbət eləyəcək səninlə. Qiyamət sorğu-sualı ruhdakı istəklər əsasında aparılacaq. Söhbət orada onun əsasında olacaq. Onda cəmaat lal olacaq. Sən nəsə eləmisən günah, qiyamətin, elə bir qiyamətdə oturmuşuq Allahın hüzurunda. İncəlirlər bir-bir. Filan günah, filan günah, filan əməl. Eləmisən? Hə? Allah qəlbini yaracaq, ruhu açacaq, deyəcək, görürsən, baba, burada istəmisən. İstəmisən deyə eləmisən. Sənin bu istəklərin bu günahlarına səbəbdir.